Üzən tərsanədə 4 işçinin xəbər ala bilməyən əməkdaşlardan biri həmkarlarının arxasınca tərsanənin ballastının nasos bölməsinə daxil olub, lakin o da qazdan zəhərlənib. Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzindən isə bildirilib ki, hadisə yerinə dərhal 9 təcili tibbi yardım briqadası cəlb olunub. Həkimə qədər 5 nəfərin ölümü qeyd alınıb. Zərər çəkən 2 nəfər isə tüstüdən zəhərlənmə diaqnozu ilə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə hospitalizasiya olunub. Baş prokurorluğun yaydığı məlumata görə baş vermiş qəza ilə bağlı Baş prokurorluğun kriminalistika və informasiya texnologiyaları idarəsində araşdırma aparılır. Hazırda prokurorluq əməkdaşları tərəfindən Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin əməkdaşlarının iştirakı ilə hadisə yeri müayinə olunur, eləcə də digər zəruri prosessual hərəkətlər icra edilir. Orxan Qayıbov, Sadiq Məmmədov, Fariz Əliyev, Səbuhi Vaqifoğlu, AzTV Xəbər.